Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Bakının Suraxanı rayonunda bıçaqlanma hadisəsi baş verib. APA xəbər verir ki, hadisə Günəşli qəsəbəsində qeydə alınıb. Belə ki, 1981-ci il təvəllüdlü Eynullayev Samir Vidadi oğlu tanışı ilə Əlbəyxa dava zamanı bıçaqlanıb. Yaralı döş qəfəsinin kəsilmiş-deşilmiş xəsarəti ilə xəstəxanaya çatdırılıb.